Мен Мәмедова Валидә Кудрет кызы Товкиянны доғырмышам. Менім ике чайдым бар. Жолдашым Гизир Мәмедов Халидын Курбан оғлы, кардашым Мақсур Нүсет Кудрет оғлы. Бөйт дәрдін сахибиям мен. Бұндан да пилос, менім бу ил, июн 22-сінде, гафлетен 1 яшында небем, 11-ден сонра Аллах Таала оны бізе вермішті. Мен Эли шәйіттерім, шәйідімін адын она қоймыштым жолдашымын, онынла нәфес алырдым әйіпті. Эли біледім кеч жолдашым шәйіт олмайды. Хәкикеттен ұшақ та мәне бұрғын едім, мен де ұшақ, онынла нәфес алырдым. Ұшағым атасы евде ел, анасы евде ел, ұшағын янда базылары ел мән едім. Ұшақ көзімден оғланып, хәйетте сәрілмиш құры пағла дәнесіні боғасына қойарақ, бір сеанияның ішінде рәхмете кетті. Қоншыларымыз Кореяден келмішті. Скор yolda мен рас келді. Инанмадым ки ұшақ өліпті. Мен оны чөпчіге, я хәкіме чаттырмақ істейірдім. Скор yolda деді ки ұшақ өліпті. Дедім, демегінен өліпті. Мен өліні чөпчіге тапардым. Орда деді ки ұшақ өліп. Мен ұшақ ебе кетірінсен, ұшағын анасы әлі ебе келді шықламышты. Ұшағын мейдін кетіріп қойдым орталығы, анасыны кетіздірдім. Бізім бай шөніміз әрсә чықтығы ерді, көзіме ішіне көрікмірді. Әкекеден де дәл олмыштым. Дейдім Аллах, он, ona gelen canım benim, menden al yine, alma yine ondan. Ben atanın yanında dili gödeyi olabilmerem. Öyle bu halde millet eyvan doluydu, şu an meyde ortalıkta. Tanıdığım 5-6 tane polis heyete girdi, müstendikler. Beni çağırdılar, gittim boynum kucağına, dedim yeğen uşağı eşitip gelirler. Dedi bizi reis gönderir. Dedi, dedim ki Valide Hanım bize büyük hürmet var, bizim de ona büyük hürmetimiz var. Ver uşağı aparak, uşağı aparıp öyle bir gün ki şeklini çekecekler meyitxanada qaytarıb verəcək sənə. Dedim yox uşağı verən mənim. Məndən qabağa yasa gələnlər hamısı ayağa qalxdı ki valide uşağı vermə, uşağı yarmağa aparırlar. Dedim yox. Kişi kim boğaz çəkdi ki and içirəm bu canıma ki uşağı bıçaq dəyməyəcək. Söz verirsə. Günah müəllimə boğazını tutub dedi ki kişi andımam. Paqonumu and içirəm ki uşağı əl dəymi yarmayacaqlar. Mən də yanında olacağım. Ancaq hemen gələn 4 polis, mən onlara çox inandım, cəmaata dedim, yas məndir, ölü məndir, mən aparım. Dedi, aparmasan, gecəyi bastırsan, gəlib qəbirdən çıxarıb aparacaqlar. Qoy, biyavırçılıq istəmirəm, sənin başına gəlsin. Həqiqətən də mənim xətrimi çox istəyirdi. Uşağı başqa bir qardaşım oğlum maşınına qoydum, götürüb getdim. Bacım oğlu da getdi, kürəkənim mən. Kürəkənim meydi, qucağını aldım, mindi getdik. Polisə də öz maşınla. Biz həyətə çatanda hardasa 30-a yaxın polis vardı. Xəstəxananın həyətində, meyitxananın ağzına gözləyirlərdi. Bacımla, kürəkənim uşağı alıb meyit damına girdi, biz də bacımla qapıda durduq. Uşaqlar da çöldə idi. Mənə hücum elədilər ki, çıx çölə qapıdan. Dedim, niyə duracağım da qapının ağzında? Dedi, yox. Ara 5-10 dəqiqə içəyim, dedim, uşağa bıçaq vursaz, məndən başqa hərəkət edəcəm, eləmin, özüm öldürəcəm burada. Nə başı ağrıdım, heç demə xəstəxananın qapılarını bağlayıblar. Hər tərəfdən içəri giriş-çıxış yolları bağlanıb. 30-35-ə yaxın polis var idi. Onlar bəs olmamış kimi bazarında amanlarını çağırıb gətirdilər, təzədən göy paltarda gəldilər. Bacımı nəsə fırlatdılar çölə içərdən. Divara ayağımı dirədim, əlimi qolumu tutdum, uşaqlar qolumu bururlardı. Dedim, anazdan belə rəftar edirsin, mən anayam, mən də anayam. Mən icazə vermirəm, buraxın, heç onu burada durum. Dedi, olmaz çölə çıxar. Mənə aldatdılar ki, rəis bir kəlmə söz desin, qayıdıb girərsən içəri. Çıxın kimi məni itəliyib, qapını bağladılar. Orada da getdim, divara da dəydim təzədən. Mən gedim, həkim orada işin görmüş. Bir də gördüm, kürəkənin də çıxdı ağzından qan axır. Uşağı soyundurublar, o yıxılıb ki, uşağın üstünə ki, qoymayaq. Adam bizə belə söz verməmişdiniz. Kürəkən deyək ki, uşağı yarırlar içəridən. Dedilər, yox, belə-belə şəkil zat çəkirlər. Yəyisini gördüm, çağırdım, mən Valide xanım buraya gəlib. Gəldim, nətər oldu, nə olub belə, mənim başımı, dedim ki, mənim başımı qatır o. Elə bu halda gördüm ki, polislər qardaşım uşaqlarına cümdülər ikisi də. Telefonları qoyunca bizə, deyir, telefonlar, telefonlarla qarayın. Yəni çəkərsiz, nəsə eləyərsiz, mən dəfən-dəfən ürəyim gedib. Skoriya zəng eləyiblər, mənə ayıldıblar təzədən bir də cümmüşəm bunlara ki, verin nəvəm. Diz üstə durdum, deyəsi canlarından yalvardım. Deyə Valide xanım, sən xədri çox, deyəm, çox istəyirsən, elə bil, ana, nə olar, mənə evladım nə dəmi verir? Nə verir, ona bıçaq vurmaz, mən bu dərdə dözə bilmərəm. Dedi, heç eləmir, valla gəlməyəcəklər, indi verirlər. Elə bu halda çöldə gördüm ki, arxa qapıdan
Hemen uzun adam idi. Oğlan hiç demek evlattan getirirlermiş hekim. Deyir ki, ben işimi kurtardım gedirəm. Taksiye oturdu, çıxdı, getdi. Qapı açıldı, gördüm ki, nəvəmi getirdiler. Getirən kimi kardeşim oğlun kızını, şəhərin kızını verdiler ki, tez ol, tez ol, min maşına, maşına sür. Mən də yerdə arxası uzanmışdım, üstümdə çalışırlardı ki, məni ayırdılar. Durdum, mən deyir, durmayın, durmayın, aparsam iyidir, durmayın, rəis. Maşına minen kimi dedim ki, sürmə kardeşim oğluna, Şəhriyar sürürdü, Pünhan'a vermişdik bacım oğlunu uşağı. Qabağı tut, deyirlər, sən qabağı tut, bacılar dalda otursun. Dedim, sürmə maşını, uşağı beləyi açdım, gördüm kızıl qanın içində qanayır uşağıdan, yarı tökümlər uşağı. Durdum, cündüm rəisə, polislərin Çaskovun kiram müəllimə. İkən mən yitəlir ki, min maşına, əlim attım bilmədim Muzifət Nəzadına ki, siz kişi dövcüyüz. Siz vermeyin, bir söz vermişdiniz. Mənim nəvəmi niyə bir olsa, mənim dağım çox idi, mən qanını qutu çox almışam. Uşağı elimden yaran gün maşından atıldım. Maşını çıkardım oradan kaçırdılar ki, sür kaç giyip yapar uşağıken de. Yerde çok kalmışam arkası üstüne. Ayıldım ki kızgırdılar ki ana öldü, ana öldü mencim. Skordan hekim çağırdılar. Ne ter başım gözüm yeri devzi, ben yumalanıp gitmişim sakinle aşağı, oraya yeni söz ayıydı. Bacım ağlar ki meyde vardılar, biz baba kaldık burada, maşını niye kaçırttınız? Onda gördüm ki reisin elinde bile nasıl taksi geldi, verdi ha. Ayrılmış malım başım geceydi, bütün yer başıma fırlanırdı. Orada da yürüyorum ki maşında başımın dizinin üstünde gelmişim. Ayrıldık ki bu da vay şahane meydi koyuyorlar ama deyip ki uşağın için çaladını çıkardılar ama içine elim vurmamıştı, boğazını buyurakim yarmıştı. Bilmiyorum. Polisler mənə çox təsir, balamın ölümü mənə qədər təsir eləməmişdi ama polislerle bir məndən güllük cəz alırlardı. Məni təzədən cəzalandırdılar. Mən hörmətli prezidentimizə, onun xanımına, Respublika prokurorundan xahiş edirəm ki, belə polislere bu, həmən bu imkaz verilmi ki, sən belə cəza al. Mən, onsa mənim dərdim var, mən iki aydım vardı, mən gördüyümü görmüşdüm. Axı, mən dedim ki, onu bu boğazına bağlatam, mən anlatmırdım. O uşaq adam öldürməmişdi, oğur eləməmişdi, maşın altında qalmamışdı. Yenə muayene edildi boğazım, niye yanına, niye bıçağım, niye mənə üzüyən elə mənim o günə qoydular. Benim gəlinimin də, mənim də, hər şeyin möhtacımıza, əlac bizə, muacı lazımdı, güçlü. Biz, mənim de imkanım yoktu. Başında şiş nəvəm var, xəstə nəvəm var. Bir defa burası iletmişim, indi 5000 pul izleyirlər uşağıma. Mən ağırım. Bir tane pensiya alıram, mən ondan 300-400 kreditdə pul keçirdim, dolana bilmirəm. Bu imkansızlıqda, bu ziyanda mən nədən muacil etdim bugün gəməzim? Ne be? Deyə, dəl olub anası, çiftçilərə bütün bir qayır üçünün gətirə bilmirik. Bilmirəm. Bu vaxtda ölçü götürülməyə xarş edirəm. Başka şey bilmirəm. O deyəsən mən də ölümün çatıbdı, dözə bilmirəm.